İsrailin Azərbaycandakı səfirliyi vətən müharibəsinin qurbanlarının xatirəsini yad edib. Bu barədə məlumat İsrailin Azərbaycandakı səfirliyinin rəsmi Twitter hesabında paylaşılıb. Bugün anım günündə səfir George Dick və səfirliyin əməkdaşları müharibə qurbanlarının xatirəsini Azərbaycan xalqı ilə həmrəylik əlaməti olaraq bir dəqiqəlik sükutla yad ediblər. Regionda sülh üçün dua edirik və həlak olanların ailələrinə başsağlığımızı çatdırırıq, deyə məlumatda qeyd olunub.